Geçenki kelamda ele küreyler olup da Allah'a o kadar dua edelim ki cemaatin başına düşmesin. Baba bir tane o çekilişi gördünüz de bak. Ben Halif Fevkalade geldi. Dedi biz gidiyoruz. Dedim başlıyor. Çok yerlere müracaat edelim. Hamısı yoksa gidiyor. Bura Sabunçu rayonu Balaxana qəsəbəsində yerləşən evdir. Əgər bura ev demək mümkünsə, mənzilin sahibi Ədalət Səkəriyoğlu deyir ki, ev 2016-cı ildə uçub qəzalı vəziyyətə düşüb. Dəfələrlə icra hakimiyyətinə, rəsmi qurumlara evin sökülüb yenidən tikilməsi ilə bağlı müraciət etsə də müsbət cavab ala bilməyib. İcra hakimiyyəti Ədalət bəyə təklif edib ki, evi söküb, ərazinin bir hissəsində bir otaqlı ev tiksinlər, qalan hissədə isə park salsınlar. Bu ev çoxdan ki, qəzalı vəziyyətdə qalıb. O vaxt bir dən maşın girmişdi bu evin içinə. Deməli, mənim olardı 10-11 yaşım olardı. İndi bağışladım onu, gəldilər ki, uzaq adamdır, indi yoxdur dünyada, xoş xalalı olsun. Bu ev çat-çat verə-verə, çat verə-verə. Deməli 2016-nın oktyabrın 3-ü gecə saat 1-i işləmişdi ki, qrupultu ilə getdi yerə hamısı. Aidiyyət qurumlara zəng vurdum, gəldilər. Kimləri nə dedim? Cavab vermədilər mənə. Dedilər ki, bizlikdir. O dedi, bizlikdir. Dedim, mənə ola. Sonra məsləhət verdilər ki, icraya məktub yaz. Bələdiyyə, neçəsindən gəlməsə də, üzr istəyirəm, icradan gəldi, icradır. Belə bir məsəl dedi, belə söz buyurdu. Dedi ki, bu ev bizim boynumuzda deyil. Yəni ki, xüsusi evimiz olmağından ötürü, yəni ki, bu bizim biz bu evə yəni ki, təmin edilməyə, əqaçıqın evi olsun, yəni ki, belə bina ev olsa, onu başqa məsələdir. Cənab Prezidentə can sağlığı vəsifini göndərib öz qüvvələrini buraya işləyirlər. Gəldilər, axtardılar, məni tapdılar, mən də qayıtdım, neçə də müraciət elədim. Onların bir dənə xüsusi öz sözləri oldu ki, biz buranı sökək, buranı park eləyək, burada bir də otaq.